Son illərdə autizm xəstələrinin sayı sürətlə artır. Artıq bir neçə ildən sonra iki uşaqdan biri bu diaqnoza sahib olacaq deyilir. Bu qədər geniş miqyaslı vüsət almağına baxmayaraq, xəstəliyin mənşəyi və müalicəsi isə xüsusi biliklər əldə edilməyib. Həkimlər, alimlər isə bu mürəkkəb xəstəliklə mübarizə ilə yanaşı, valideynlərinin də diaqnozu qəbul etmək istəməmək müqaviməti ilə rastlaşır. Bununla bağlı Səhiyyə televiziyasının qonağı olan pediatr Lalə Nəsirova STV xəbərlərə danışıb. Mənim də ən çox yaralı nöqtəm odur ki, bu valideynlər uşaqlarına bu adı qoymaq istəmirlər. Yəni inkar edirlər və inkar etdiyi üçün, qəbullanmadığı üçün bu uşaqlar yanlış yerlərdə itib batır. Bir, ikincisi, bəzi valideynlər də qəbul edir, ancaq evdən baskı, təzyiq var. Yəni, istər ana valideyn təzyiqi, istər qaynana, qaynata təzyiqi ki, uşaq da böyüyəcək, keçəcək. Məhz o valideynlərə üzmü tutub deyirəm ki, siz öz şübhənizə yaslanaraq, əgər öz uşağınızda fərqli bir sıxıntı, fərqli bir uşaq olduğunu sezgiləyirsinizsə, mütləq mütəxəssisə müraciət etsinlər. Pediatr həmçinin autizmin yüngül formalarını tamamilə müalicə olunma faktına diqqət çəkib. Bu uşaqlarda, özəlliklə autizm spektrumlu uşaqlarda öncəliklə onu diaqnoz qoyuram ki, bu uşaq düzələ bilən bir autizmdir, yoxsa düzələ bilməyən. Genetik səviyyəsində bir sıxıntısı varsa və qüsuru varsa, bu uşaq təbii ki, ciddi bir, katı bir autizmdir və bu durumdan çıxmayacaq. Ancaq bəzi uşaqlar var ki, altta yatan bir ciddi bir genetik səviyyəsində qüsuru yoxdur. Ancaq mədə bağırsaq problemi var, ciddi bəslənmə, qidalanma pozğunluğu var, ciddi metabolizma problemi var və bu uşaq düzgün tərbiyə almayıb və yaxud da başqa bir sağlıq problemləri var. Bu uşağın altta yatan sıxıntılarını çözdükdən sonra ilgili mütəxəssis bu problemləri həll etdikdən sonra uşaq autizmdən nəinki çıxır, tamamən sağlıqlı bir birey olur və yaşıtlarına çatır. Sonda pediatr Lalə Nəsirova məşhur türkiyəli alim Oytun Ərbaşın hamilə qadınların çoxlu duz istehlak etməsi gələcəkdə körpələrin autizm olmaq ehtimalını artırır fikri ilə razı olduğunu bildirib. Həkim həmçinin hamilə xanımların sağlam və təbii qidalara üstünlük verməyinin mümkün qədər təbiətdə, açıq havada olmağının vacib olduğuna diqqət çəkib.